Sinyor Germanın həbs eləyiblər. Elizanda. Mənim qızım həbsxanada qala bilməz. Onun günahı yoxdur. Gilda, artıq hamıya Elizanın günahsız olduğunu danışdı dostum. Təsəvvür eləyirsən? Gəldim deyim ki, sabah barı əlinizdən alacağım. Yox, sakit ol, Gilda. Bənzərsiz gözəl, 21 yanvar, saat 21:30-da, Dalğada. Səhvlərimi düzəltməyə çalışıram. Ümid eləyirəm, hələ də gec deyil. Heç vaxt gec deyil, ata.